20 ildən çoxdur fəaliyyət göstərən Qusar Ləzgi Dövlət Dram Teatrı bir-birindən maraqlı tamaşalarla geniş auditoriya rəğbəti qazanıb. Azərbaycan dramaturqlarının əsərlərindən ibarət səhnə əsərləri isə həm Azərbaycan, həm də Ləzgi dillərində teatr sevərlərə təqdim olunur. Qastrol səfərlərimiz də bilirsiniz ki, Şimal Bölgədən başlayıbdır və biz çalışırıq ki, bütün bölgələrdə biz bu tamaşaları, Qusar Dövlət Ləzgi Dram Teatrının aktyorlarının nümayişi ilə, onların iştirakı ilə tamaşaları bütün bölgələrdə nümayiş etdirək. Bütün bölgələrdə Azərbaycan dilində tamaşaları təbliğ edəcəyik biz. Bizim demək olar ki, Ləzgi Dram Teatrı çalışır ki, öz repertuarın günü gündən genişləndirsin. Belə ki, biz hər tamaşalar həm Ləzgi dilində oynayırıq, həm də Azərbaycan dilində. Bundan əlavə repertuara da çox diqqət yetiririk ki, yerli dramaturqlarla, deməli Azərbaycanın ən məşhur dramaturqlarından əlavə biz xarici, yəni ki, xarici mətbuata, ədəbiyyata da müraciət eləmişik və bu da bizim teatrın günü-gündən inkişafına yol açır. Respublikanın müxtəlif rayonlarına qastrol səfərlərinə gedən teatr Qubalı izləyicilərin də görüşünə gəlib. Quba Mədəniyyət Mərkəzinin səhnəsində İsim Məlikzadənin əsəri əsasında hazırlanan Hərənin Öz Ulduzu adlı tamaşa maraqla izlənilib. Onu da qeyd edək ki, tamaşanın quruluşçu rejissoru Laləzar Hüseynova, quruluşçu rəssam Marina Mahmudova, musiqi tərtibatçısı Şaiq Qardaşovdur.